44 günlük vətən savaşında igidliyi, qorxmazlığı ilə ad qazanan Zaqatalalı şəhid Elvin Məmmədovun cənnətdəki ilk doğum günündə həyat yoldaşı tərəfindən onun adına inşa edilən xatirə bulağının açılışı olub. Bu münasibətlə keçirilən mərasimdə rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının rəhbərləri, şəhidin ailə üzvləri, döyüş yoldaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Açılışa toplaşanlar qəhrəmanın şərəfli ömür yolundan, döyüşlərdə göstərdiyi şücaətdən danışıblar. Bildirilib ki, Zaqatalacan Canavarı adı ilə tanınan Elvin, Suqovuşan, Tərtər, Ağdərə, Talış kəndi istiqamətində gedən döyüşlərdə iştirak edib. Ağdərə istiqamətində gedən döyüşdə ayağından yaralanan cəsur döyüşçü qəlpəni çıxararaq ayağını dəsmalla sarıyır və yaralı yoldaşını çıxararkən özü qəhrəmancasına şəhid olur. Vurğulanıb ki, vətən müharibəsində qəhrəmancasına şəhid olan Elvin Məmmədovun, eləcə də digər şəhidlərimizin əziz xatirəsi qəlblərdə əbədi yaşayacaq. Ümidvaram ki, bulaqdan istifadə edən hər bir vətəndaş Elvinin ruhuna dua oxuyacaq. İnşallah ki, fikrimdə yanılmaram. İnşallah ki, ruhu şaddır. Elvin mənə bu həyatda dik durmağı, möhkəm olmağı öyrətdi. Nə qədər ağır, nə qədər çətin olsa da, bir o qədər də qürur vericidir. Mən onunla qürur duyuram. Çox gözəl evlad idi. Allah hamıya elə evlad qismət eləsin. Mən çox fəxr edirəm ki, Elvinin belə bir həyat yoldaşı var ki, onu həmişə yaşadacaq mənlə bərabər, mənim evladlarımla bərabər. O mənim üçün özgə deyil, o da mənim bir balamdır.